Şərq əlbəyaxa döyüş növləri bütün dünyada geniş yayılıb. Bu növlər təkcə insanı fiziki cəhətdən yüksək səviyyəyə qaldırmağa kömək etmir, həm də öz fəlsəfəsi ilə onun kamilləşməsinə, mənəvi cəhətdən saflaşmasına imkan yaradır. Döyüş növləri arasında elləri də var ki, onlar ümumiyyətlə bir çox əlbəyaxa döyüş növlərinin əsası sayılır. Həmin növlərdən biri də Jiu-Jitsu-dur. Jiu-Jitsu Yapon dilindən hərfi tərcümədə yumşaq sənət deməkdir. Adından da göründüyü kimi bu döyüş növündən daha çox özünü müdafiə təlimidir. Doğrudan da hələ Yaponiyada imperiyanın Sengoku dövründən yayılmağa başlayan bu döyüş sənətinin əsas prinsipləri rəqibə birbaşa güc tətbiq etməmək, onun sənə qarşı elədiklərinə səbir göstərmək, taktikasını müəyyənləşdirmək və sonra rəqibin gücünü onun özünə qarşı yönətməkdən ibarətdir. Bu zaman daha çox yumşaq hərəkətlər, çevirmələrdən, əl-qol hərəkətlərindən istifadə olunur. Jiu-Jitsu bir idman növü kimi müasir Şərq əlbəyaxa döyüş növlərinin əsasını təşkil edir. Misal üçün, elə olimpiya idman növü olan judonun formalaşmasında onun yaradıcısı Jigoro Kano məhz Jiu-Jitsu təlimindən və fəlsəfəsindən geniş yararlanıb. Bundan başqa, müasir Aikido da öz prinsiplərini məhz Jiu-Jitsu təlimindən götürüb. Bu döyüş sənətinin əsas fəlsəfəsi də çox sadə və maraqlıdır. Həmin meyarlara görə insan öz həyatını 4 əsas məqam üzərində qurmalıdır. Sağlam həyat tərzi, ətraf mühitlə sosial münasibət, savad və iş, sonda isə mənəviyyat. Məhz bu prinsipləri əsas götürən qədim Yapon filosofu və təbibi Sirabaye Akayami Jiu-Jitsu üzrə ilk məktəbi təşkil edib. Onun təlimi Yesin Ryu adlanırdı. Jiu-Jitsu təliminin ən böyük üstünlüyü ondan ibarətdir ki, insan hələ uşaq yaşlarından sağlam həyat tərzinə öyrəşməli, onda həm humanist, həm də lazım gələndə döyüşkən xarakter formalaşmalıdır. Biz indi hal-hazırda üstünlük idman Jiu-Jitsu-ya veririk. Amma tarixdən danışanda, belə baxanda həkim var idi, Akayama Şirabey, həmin həkim çox savadlı bir döyüşçü olub və Jiu-Jitsu-nun əsas məşğul olurdu və o vaxt Jiu-Jitsu sözü yox idi. Onu tam başqa adları verirdilər. O bütün Kitayı gəzib, həkimliklə, praktikası, mənə bilim, bütün o Kitayın o məktəblərə girib, məşq eləyirdi, o deyirlər abaqaşini eləyib də stilləri. Hə. Yaponiyaya qayıdanda başladı kitab yazmağa, Jiu-Jitsu sistemi, elə bir ki, proqramlaşdırmaq da o. Jiu-Jitsu-dan 1882-ci ildə Jigoro Kano judo sistemi yaradıb. O idman növü kimi uşa ad qoyur, judo. Ju, kipki, do, yol deməkdir də, puc. Amma o həmişə deyirdi, Jiu-Jitsu, texnika barıbı, judo, pud barıbı. Niyə görə onu deyirdi ki, o vaxt Jiu-Jitsu-nun hər adam insan məşğul ola bilmirdi. Niyə görə? O qədimi samurayları bir döyüş sistemidir. Ona görə heç kimi buraxmırdı, artıq kristiyanlar, mənəvi artıq adamlar Jiu-Jitsu məşğul olsunlar. Və açıqlayım, Jigoro Kano birinci insandır ki, kim Jiu-Jitsu da idman növü kimi judo yaradı.
Jiu-jitsu ilk vaxtlar Yaponiyada samuraylar arasında daha çox yayılmışdı. Çünki həmin dövrlərdə düşmənə qarşı birbaşa mübarizə aparmaq və döyüşmək o qədər də effektiv hesab olunmurdu. Eyni zamanda imperiya qoşunları da daha çox bu döyüş sənətindən istifadə edərək xüsusi silahlı qüvvələr formalaşdırmışdılar. Amma bu təlim əhalinin silahı olmayan aşağı təbəqələrində yayılmamışdı. Digər tərəfdən adı çəkilən döyüş sənətinin texnikası çətin və mürəkkəb olduğundan onun yalnız xüsusi qruplar tərəfindən tədris edilməsini zəruri edirdi. İmperator Tokakuvanın dövründə Jiu-Jitsu daha çox inkişaf etməyə başladı. Döyüş təliminin müxtəlif məktəbləri arasında əsas fərq isə nəfəsin tənzimlənməsində, fəndlərin mürəkkəbliyində özünü göstərirdi. Hətta bəzi təlimatçılar silahdan istifadə edərək Jiu-Jitsunu təkmilləşdirməyə çalışırdılar. Bu zaman təlimləri fərqləndirmək üçün Tanchisyu, Kugosoku, Toride, Hakuda, Yavara, hətta Judo kimi adlardan istifadə olunurdu. Jiu-Jitsunun texnikası əsasən müxtəlif çevirmə hərəkətləri, akrobatik çevirmələr, ağrıdıcı və boğucu fəndlərin tətbiqindən, bədənin təhlükəli nöqtələrinə öldürücü zərbələr endirməkdən ibarətdir. Əgər yarandığı dövrlərdə Jiu-Jitsunun əsas məqsədi rəqibi effektiv şəkildə birbaşa məhv etməkdən ibarət idisə, müasir Jiu-Jitsunun əsas məramı özünü müdafiədən ibarətdir. Müasir dövrdə Jiu-Jitsunun daha bir növü, Braziliya Jiu-Jitsu da geniş inkişaf edib. Bunun da müəyyən tarixi kökləri var. Çünki Yaponiyada bu təlimin ustalarından sayılan Mitsuye Maeda dünya səyahətinə çıxarkən Braziliyaya gəlmiş və Jiu-Jitsunu təlim kimi həmin ölkədə yaymağa başlamışdı. Braziliya Jiu-Jitsusu məhz ənənəvi Yapon təliminin davamı olaraq inkişaf etmiş və hazırda dünya miqyasında da məhz ən təkmilləşmiş növ sayılır. Braziliyada çox zaman bu təlimi Gracie təlimi də adlandırırlar. Bu da dünyanın ən güclü Jiu-Jitsu ustalarının yetişdiyi nəslin adı ilə bağlıdır. Gracie qardaşları bu təlim üzrə beynəlxalq miqyasda ən titullu idmançılar sayılır. Bu ailənin ən tanınmış üzvü isə 10 qat dünya çempionu, sonralar qaydasız döyüş yarışlarında ad qazanmış Royce Gracie-dir. Müasir Jiu-Jitsu əsasən iki növdən, idman və döyüş Jiu-Jitsusundan ibarətdir. Bu növləri bir-birindən əsas fərqləndirən cəhətlər isə bunlardır. Əsas fərq ondan ibarətdir ki, döyüş Jiu-Jitsu küçədə özünü müdafiə, əsasən küçədə özünü müdafiəyə üstünlüyü verilir. İdman Jiu-Jitsu isə idman yarışlarında yəni yüksək yerlər qazanmaq üçün olan fənlərə çox üstünlüyü verilir. Belə bir fərq, demək olar ki, böyük bir fərq yoxdur, belə deyək. Braziliya Jiu-Jitsu-nun tarixi qədimdir, 100 ildir, belə deyək. Yapon döyüşçüsü Braziliyaya gəlib və orada bu döyüş növünü insanlara öyrədib və onlar da Gracie ailəsi, belə deyək. Gracie ailəsi bunu inkişaf elətdirib və öz stilləri kimi, öz brendi kimi dünyaya onu tanıtdırıblar. Və bu Braziliya Jiu-Jitsu-sunda əsas döyüş parter vəziyyətində gedir, yəni yerdə. Hər bir döyüş ayaq üstə başlayır və yerdə yekunlanır. Yerdə də yekunu qələbə ilə qoyulur. Müasir dövrdə Jiu-Jitsu-nun bir idman növü kimi puxtələşməsində və beynəlxalq səviyyədə təbliğ olunmasında, eyni zamanda kütləviləşməsində Beynəlxalq Jiu-Jitsu Federasiyasının böyük rolu var. İlk olaraq rəsmi səviyyədə Jiu-Jitsu üzrə beynəlxalq təşkilat 1977-ci ildə təşkil edilib. Həmin il 3 Avropa ölkəsi, Almanya, İtaliya və İsveç birlikdə Avropa Jiu-Jitsu Federasiyasını təşkil ediblər. Getdikcə üzv ölkələrin sayı artdıqca 1987-ci ildə təşkilatın adı dəyişdirilərək Beynəlxalq Jiu-Jitsu Federasiyası adlandırıldı. Sonrakı illərdə bir neçə dəfə əsasnamə və struktur dəyişikliklərindən sonra 1998-ci ildə təşkilat rəsmən Ümumdünya Jiu-Jitsu Federasiyası adlandırıldı. Federasiya ötən əsrin 90-cı illərindən başlayaraq Ümumdünya İdman Oyunları Assosiasiyasına üzv oldu. Hazırda dünyanın 70-dən çox ölkəsini birləşdirən bu federasiya, Jiu-Jitsu təliminin inteqrasiyasını təmin edən əsas təşkilatdır. Beynəlxalq federasiyanın təşkilatçılığı ilə dünya çempionatları hər il keçirilir. Yarışlarda kişilər 7, qadınlar isə 5 çəki dərəcəsi üzrə mübarizə aparırlar. Azərbaycanda bir çox şərq əlbəyaxa döyüş növləri kimi Jiu-Jitsu da geniş yayılıb və sürətlə inkişaf etməkdədir.
Ölkəmizdə bu təlimin yayılması əməkdar məşqçi, Jiu-Jitsu üzrə 8-ci dan, Karate üzrə 6-cı dan qara kəmər sahibi, Azərbaycan Jiu-Jitsu Federasiyasının prezidenti Mirəli Seyidovun adı ilə bağlıdır. Hələ 1979-cu ildə Karate Federasiyasının tərkibində təlimatçı kimi fəaliyyət göstərən Mirəli Seyidov sonradan Jiu-Jitsu üzrə Milli Federasiyanı təşkil edib. Əsər dağıldı, boşum, özünüz bilirsiniz, sıfırdan nəsəs yaradmaq lazımdır. Mən də fikirləşdim ki, bizim güc struktura, müharibə vəziyyətdə, şəraitdə biz mütləq spesnaz hazırlamalıyıq. Bizim güc struktura biraz üstünlük götürdük, Jiu-Jitsu priyomları. Bizdə gözəl təlimatçılar var. Biz həmişə həmin o proqramı işləyib mərkəzdə gedib döyüş zonada o həmin o spes qrupları hazırlayırdıq. Və demək istəyirəm ki, axırıncı dəfə beynəlxalq yarışlarda Dünya Avropa Çempionatı GGF təzə-təzə yaralanında biz baxdıq ki, qaydalar eynidir. SSR vaxtında bizim o çempionat keçirilən və Avropa Dünya Çempionatı eynidir. Və məktub yazdıq Jiu-Jitsu International Federasiya və 1998-ci ildə Azərbaycan Federasiya yaradmışıq. Birinci GGF ələqə saxlandı və Barcelona'da həmin o təşkilatın üzvü olmuşuq. Beləliklə, Mirəli Seyidovun təşəbbüsü və rəhbərliyi ilə 1998-ci ildə Azərbaycan Jiu-Jitsu Federasiyası təşkil olunub. 2002-ci ildə isə təşkilat Beynəlxalq Jiu-Jitsu Federasiyasına üzv qəbul olunub. 2004-cü ildən isə Federasiya Beynəlxalq Döyüş Sənəti Assosiasiyasına və Beynəlxalq Polis Özünü Müdafiə Birliyinə, Beynəlxalq Jiu-Jitsu Cəmiyyətinə üzv qəbul edilib. Federasiya 5 əsas departamentdən ibarətdir. Bunlar Beynəlxalq Jiu-Jitsu Federasiyası Döyüş Jiu-Jitsu, Nevadza, Full Contact, Duo Sistem və Braziliya Jiu-Jitsu üzrə departamentlərdir. Hazırda Azərbaycan Jiu-Jitsu Federasiyası beynəlxalq əlaqələrini genişləndirmək və ölkəmizdə bu təlimin kütləvləşməsini və populyarlaşmasını təmin etmək üçün müxtəlif tədbirlər həyata keçirir. Bunun üçün mütəmadi olaraq beynəlxalq seminarlar təşkil olunur və dünyaca məşhur Jiu-Jitsu ustaları ölkəmizə dəvət olunur. Milli Jiu-Jitsu Federasiyası Azərbaycanda Dünya Jiu-Jitsu Federasiyası, GGF, Dünya Jiu-Jitsu Federasiyası ilə sıx əməkdaşlıq edir. 2001-ci ildən biz o federasiyanın üzvüyük, Dünya Federasiyasının. Bizim əlaqələrimiz çox böyükdür. Mütəmadi olaraq bir çox mütəxəssislər, məsələn, bu yaxınlarda Ukraynadan gələn Karpenko Dünya Tradisional Ənənəvi Jiu-Jitsu Federasiyasının nümayəndəsi burada iştirak edildi və gözəl bir seminar keçirildi. Və bildiyiniz kimi, Braziliya Jiu-Jitsu-dan Greysi Bara məktəbinin yetirmələri bizdə burada bir çox seminarlar təşkil edirlər. Ümumiyyətlə, dünya ölkələrində yerləşən federasiyalarla sıx əməkdaşlıq edirik. Bu yaxınlarda Çindəki federasiyaya da müraciət eləmişik, onlarla da əməkdaşlıq eləmək istəyirik. İngiltərə, Amerika, Almaniya, Avropa ölkələrinin çoxusu ilə, yəni ki, sıx əməkdaşlıqdayıq. Yəni ki, mütəmadi olaraq biz də seminarlara gedirik xaricdə, Türkiyə olsun, Rusiya olsun, Ukrayna və mütəmadi olaraq oradan da mütəxəssislər gəlir. Federasiyanın fəaliyyətinin əsas məqsədlərindən biri də gənclərin sağlam və fiziki cəhətdən güclü inkişaf etməsini təmin etmək, milli komanda üçün güclü ehtiyat qüvvə hazırlamaq, eyni zamanda güc strukturları üçün döyüş və özünü müdafiə təlimlərinə yüksək səviyyədə yiyələnən bacarıqlı kadrların hazırlanmasından ibarətdir. Bu mənada Jiu-Jitsu əsas baza kimi Daxili İşlər Nazirliyinin idman mərkəzindən geniş istifadə edir. Burada Jiu-Jitsu üzrə müxtəlif yaş qrupu üzrə bölmələr, eyni zamanda milli komandanın üzvlərinin öz məşqlərini keçirilməsi üçün lazımi şərait var. Eyni zamanda Jiu-Jitsu təlimi üzrə təlimatçı və məşqçilər Azərbaycan Jiu-Jitsu Federasiyasının tərkibində hazırlanır. Federasiyanın məşqçilər heyəti isə peşəkar və təcrübəli kadrlardan təşkil olunur. Biz də istəyirdik ki, bizim məşqlərin səviyyəsi daim yüksək olsun və əlbəttə ki, bunun üçün federasiyada seminarlar keçirilir. Və əlbəttə ki, hər bir məşqçiyə də bir tövsiyəm odur ki, onlar öz üzərində işləməlidir. Yəni, daim yeni, modern, daha lazım olan fənləri tapsınlar, axtasınlar, daha çox yaradıcılıq yanaşsınlar bu peşəyə. Ümumiyyətlə, məşqçilik peşəsi yaradıcılıq peşədir və hər bir məşqçi əlbəttə ki, çalışıb ən yüksək texnika, yüksək taktika, fiziki hazırlıq hamısı yəni, tapsın və onun tələbələr üzərində istifadə eləsin. Və ona görə Dünya Avropa Çempionatları bizdə yetişir bunun üçün. Biz də bir məşqçi kimi, biz də çalışıb məşqimizə bunu tələb edirik və bunun üzərində daha çox işləyirik. Azərbaycan idmançıları hələ 2000-ci ildən Jiu-Jitsu üzrə beynəlxalq yarışlarda iştirak etməyə başlayıblar. İlk uğurları gözləmək üçün çox vaxt lazım olmayıb. Artıq ilk yarışlardan milli komandamızın üzvləri uğurlu nəticələrlə qayıdıblar.
beynəlxalq turnirlərdə biz birinci dəfə Bolqariyada iştirak eləyəndə Naşit Eldar Abdullayev çempion olub, Həsən ikinci yer götürüb, bizim uşaqlar üçüncü belə başladılar, birinci an Bolqariyada olub. 2008-ci ildə Sloveniyada birinci dəfə üçüncü yer Avropa çempionatında Ruslan Seyidov birinci medal qazanıb. Çox gözəl iştirak eləyib, o çempion olmalı idi, hamı onu görüb, nə tərəf işləyib. Burası studiya olmayanda biraz problem çıxdı. Və ondan sonra uca, Səlim Salmanov 2010-cu ildə birinci bizə medal qazanıb Avropa Dünya Çempionatda. Orxan Rüstəmli 3-cü yer 2013-cü ildə götürüb Buxarest şəhərində, Rumıniyada. Ondan sonra biz ən gözəl nəticə bizdə uca başlayıb İspaniyada Santa Cruz de Tenerife Dünya Çempionatda. Biz uca orada ən azı bir 4 dənə qızıl medal qazanmışım. Birinci medal qazanıb Ruslan Seyidov, birinci qızıl medal. Sonra Elşən İbişov qazanıb, sonra bizdə Mayıs Hacı Muradov qazanıb, sonra Salman Səlimov qazanıb, birinci yer götürüb Özvestdə, hərəsi Özvestdə. Toğrul bizdə gözəl nəticə göstərə birinci yer. Biz 6 dənə qızıl medalını gəlmişik orada. Belə bir komanda yoxdur ki, 6 dənə qızıl medal gətirsin. Həmin idmançılar və federasiya rəsmiləri əmin ola bilərlər ki, bu uğurlu ənənə həmişə davam edəcək. Çünki bunun üçün lazım olan ehtiyat qüvvə və ən əsası peşəkar məşqçi heyəti və mütəxəssislər, həmçinin maddi texniki baza var. Elə Jiu-Jitsu üzrə milli komandanın hazırki heyətində də beynəlxalq yarışlarda fərqlənən idmançılar, dünya çempionatının qalibləri və mükafatçıları qərarlaşıblar. 2017-ci il eyni zamanda bu il əmin idmançılar üçün xeyli uğurlu keçib. Müxtəlif yarışlarda həm gənclər həm də böyüklərin mübarizəsində Azərbaycan Jiu-Jitsu komandasının üzvləri uğurlu nəticələr göstərərək ölkəmizin idman şərəfini uca tutub üç rəngli bayrağımızı daim zirvələrdə dalğalandırıblar. İlk olaraq yığma komandamızın əmin uğurları haqqında məşqçilər heyətinin fikirlərini dinləyək. Keçən il ərzində dünya çempionlarımız olub, dünya mükafatçılarımız olub və bu il ərzində də həmçinin qızıl medallarımız olub, gümüş medalçılarımız olub və Avropa çempionatından da uğurlu medallarımız olub, yəni ki, yer qazanan uşaqlar olub. Dünya çempionatında keçən il mən özüm də iştirak eləmişdim, veteranlar arasında üçüncü yerə çıxmışam. Yığmamızın Ayaz Süleymanov yer tutub, sonra Nurəddin Daşdəmirov yer tutub, rezultatlar görsədi bilər. Federasiyamız tərəfindən idmançılarımız bir çox beynəlxalq turnirlərdə iştirak edirlər, o cümlədən Avropa və Dünya Çempionatlarında. Onu da qeyd eləmək istəyərdim ki, bizim idmançıların nəticəsi 98-ci ildə çoxdur. Yəni, əgər biz onu hal-hazırda uzun vaxt tələb olunacaq. Amma mən axırıncı yarışı qeyd etmək istəyirdim. Avropa çempionatında, Polşa keçirilən çempionatında. Avropa çempionatında bizim idmançılarımız yüksək nəticə göstərib. Qeyd etmək istəyərdim ki, Cəfər Vüqarı 69 çəkil dərəcəsində qızıl medal layiq görünüb və Azərbaycan Respublikası himni səsləndirmişdi. Eyni zamanda İbişov Elşən 85 çəkil dərəcəsində ikinci yerə layiq görmüşdü. Onu da deyim ki, Elşən İbişov göstərdiyi texnika mütəxəssislər tərəfindən yüksək qiymətləndirilmişdi. Təbii ki, son illər Azərbaycanda Jiu-Jitsu idman növünü beynəlxalq arenada tanınan idmançıların özlərini də yaxından tanımaq yaxşı olardı. İndi isə söz onlarındır. Demək, mən uşaq vaxtlarından judo ilə məşğulam. Judo sambo güləşmişəm, dəfələrlə ölkə çempionu olmuşam. Sambodan Avropa mükafatçısı olmuşam. Sonradan isə bu Mirəli Seyidovun rəhbərliyi altında keçirilən təlim məşq toplanışlarında Jiu-Jitsu-ya qatıldım. Jiu-Jitsu-nun isə möhtəşəm bir idman olduğunu yarışlara çıxdıqca hiss elədim və daim bunun yarışlarını, Jiu-Jitsu-nun yarışlarını gələrək özümdə həvəs qazandırdım bu idmana. Bu idman növündə ilk dəfə, deməli 2010-cu ildə Azərbaycan çempionu oldum. Ondan sonra 2011-ci ildə dünya oyunlarına yollandım. Kolumbiya Respublikasında keçirildi dünya oyunları. Orada 3-cü yerə layiq görüldüm. Daha sonra 2015-ci ildə
polislərin dünya çempionatı keçirildi. Orada həm judodan, həm jiu-jitsudan iştirak elədi. 11 günlük yarış idi. Orada deməli idmanın bütün növlərindən yarış keçirildi və orada həm dünya çempionu adını judodan qazandı, həm jiu-jitsudan qazandı. 2016-cı ildə başda keçirilən dünya kuboku yarışının qalibi oldum. 2017-ci ildə isə deməli Belarusiyanın Belarusiyanın Minsk şəhərində keçirilən dünya çempionatında ikinci yerə layiq görüldü. 2018-ci ildə Polşanın Gliwice şəhərində keçirilən Avropa çempionatının gümüş mükafatını qazandı. Uşaqlıqdan ümumiyyətlə idmanla məşğul olmuşam. İlk növbədə mən karate ilə məşğul olmuşdum. Ondan sonra 98-ci ildə Mirəli Seyidov Azərbaycana federasiya yaradığından sonra bu idmanla məşğul olmağa başladım. 98-ci ildən bəri isə mən bu idmandayam. 20 il bu idmandayam. İlk böyük uğurdan söhbət gedirsə, 2008-ci ildə Sloveniyadan Maribor şəhərində, daha doğrusu, Avropa çempionatı keçirilmişdi və orada ilk dəfə, ümumiyyətlə, Azərbaycan üçün, Jiu-Jitsu Federasiyası üçün fighting sistem üzrə birinci dəfə birinci medal Dünya Avropa Çempionatında ilk medal olur. O, üçüncü yer qazanmışdım onda Avropa Çempionatında. Ondan sonra isə 1-2 ildən sonra əsker gedib qaydandan sonra yenə də Avropa oyunlarına qatılmışdım. Güc strukturlar üzrə oradakı iki qat Avropa çempionu olmuşdum. Jiu-Jitsu növündə 3 dənə növün birləşməsindən ibarətdir. Yəni güləş, əl-ayaq zərbələri, bir də ki yerdə güləşmə. Ona görə çox vuruşmağı mən çox sevdiyim üçün bu növü seçdim. 2017-ci ildə güc strukturu arasında dünya çempionu olmuşam. Sonra 2017-ci ildə dünya oyunları arasında kontakt üzrə dünya üçüncüsü olmuşam. Son bu iyunun 1-3 arasında Avropa çempionu olmuşam. Əminliklə söyləmək olar ki, hazırda jiu-jitsu ölkəmizdə getdikcə daha da populyarlaşan və xüsusilə də gənclər arasında daha çox yayılan döyüş təlimlərindən və idman növlərindən biridir. Valideynlər həvəslə öz övladlarının bu növlə məşğul olmasını istəyir və onları paytaxtda və bölgələrdə fəaliyyət göstərən jiu-jitsu bölmələrinə yazdırırlar. Yeri gəlmişkən, ölkəmizin digər bölgələrində də bu idman növünün kütləviləşməsi və inkişafı diqqət mərkəzindədir. Federasiyanın vitse-prezidenti Seymur Səfərovun sözlərinə görə, artıq paytaxtdan kənarda, yəni ölkənin digər rayonlarında da çoxlu jiu-jitsu üzrə klublar və bölmələri fəaliyyətə başlayıb. Bu ilə müharibə şəraitində Azərbaycanın döyüş növləri inkişaf edir. Jiu-jitsu da həm döyüş, həm güləş, həm də özünü müdafiə olduğuna görə jiu-jitsu daha çox inkişaf edir. Bölgələrdə Bakı qədər də və Bakıdan da daha üstün inkişaf var. Bunlardan biz Gəncə filialımızı, Naxçıvan filialımız, sırf döyüş bölgələrinə yaxın olan filiallarımız, Şamaxı, Şəki, Goranboy, Şəmkir, bir çox filiallarımız və mütəmadi olaraq Mirəli Seyidov başda olmaqla, Federasiya Prezidenti başda olmaqla bölgələrdə seminarlar keçirilir, yeni kəmərlər, gənclərimiz, yeni başlayan idmançılarımız kəmərlərlə tərtif olunur, onlara sertifikatlar verilir və hakimlər üçün də seminarlar keçirilir. Çünki biz bölgələrdə bütün Azərbaycanımız, təkcə başlayan deyil, bölgələrdə də inkişafımızı eləməliyik ki, jiu-jitsu hər yerə yayılsın. Və jiu-jitsunun bu respublika çempionatları keçiriləndə bölgələrdən də idmançılarımız gəlsin. Çünki bölgələrdə gözəl idmançılar yetişir. Azərbaycanda idmanın bütün növləri kimi Jiu-Jitsu Federasiyasının da fəaliyyəti Azərbaycan dövləti tərəfindən yüksək qiymətləndirilir və bu növün inkişafı üçün bütün lazımi işlər görülür. Ölkə prezidenti İlham Əliyevin idman və olimpiya hərəkatının inkişafı üçün gördüyü işlər, idmançılara göstərdiyi diqqət və qayğıdan Jiu-Jitsu ustalarımız da kənarda qalmayıblar. Təbii ki, dövlətin bu qayğısı federasiya rəhbərliyi, idmançılar və məşqçilərin məsuliyyətini birəbeş artırmaqla bərabər onlara həm də əlavə stimul verir. Bu stimul isə Azərbaycan jiu-jitsularını daha da ruhlandırır. Onlara gələcək yarışlara daha həvəslə hazırlaşmaq, nəticələrini daha da yaxşılaşdırmaq üçün imkan yaradır. Bu il hələ bizdə 2 dənə güclü yarış qalıb. Biri dünya çempionatı Şvetsiyada olacaq, GGF-də və Nivadzada, bax təzə bir polojeniya almışım, ayın 10-u Rumıniyada Avropa Kuboku yarış keçiriləcək. Allah qoysa Jiu-Jitsu-nu olimpiyada 24-cü ildə salandan sonra biz daha bir gözəl nəticələr göstərərik. Amma indi də çox gözəl nəticə göstərir. Çox sağ ol bizim prezidentə, cənab İlham Əliyevə. O
bütün idmançılara çox böyük elə bir ki dəstək göstərir. Peşəkar karyeralarında iki növbədə vətənə sevgini, ölkənin şərəfini uca tutmaq prinsipini əsas götürən Azərbaycan Cücüsü Federasiyasının rəhbərliyi, məşqçilər heyəti və idmançılar söz yox ki, gələcəkdə də bu prinsiplərə sadiq qalacaq. Azərbaycan idmanının inkişafına, gənc nəslin vətənpərvər, həmçinin mənəvi və fiziki cəhətdən sağlam inkişafına çalışacaqlar. Uğurlarınız bol olsun.